Ermənistanın üçtərəfli bəyannamədə qolu var. Yəni onlardan əlavə soruşacaq bir şey yoxdur. Bu sənəddir, hüquqi sənəddir. Orada da Zəngəzurun dəhlizinin kim tərəfindən nəzarət olacaq, o da orada öz əksini tapıb. İndi Ermənistanda Paşinyan müəyyən bir manipulyasiyalar aparır, hansısa gündən günə belə deyək, ifadələr işlədir, Rusiyaya qarşı və s. Görürük ki, Rusiya prinsip cəhətdən çox sakit hələ bir reaksiya vermir, ona görə ki, onların hələ qırmızı xəttinə çatmayıb və onların təsir mexanizmaları yetərli qədərdir, onlar heç o mexanizmalardan hələ o resursdan istifadə etməyiblər. Ona görə də mən düşünürəm ki, məntiq üstündə qursaq fikrimizi, yəni hüquqi sənəd var, sülhməramlı qüvvələr var, sadəcə Qarabağdan çıxıb Zəngəzur dəhlizində yerləşməsi bu ən optimal variant kimi qəbul etmək olar və prinsip cəhətdən əgər Rusiya belə bir belə deyək, inamlı şəkildə bu fikri söyləyirsə, deməli bunu da həyata keçirtmək ehtimalı çoxdur.